Həzi Əhəd oğlu Aslanov 1910-cu ildə Azərbaycanın Lənkəran şəhərində anadan olub. Böyük Vətən müharibəsi başlananda o, Tarnopol vilayətində hərbi qulluqda idi. Desant batalyonunun komandiri olan Həzi Aslanov hələ ilk döyüşlərdə fərqlənmişdi. Onun komandir tankçı kimi istedadı, yenilikçiliyi, qələbəyə olan sarsılmaz inamı Stalinqrad uğrundakı döyüşlərdə parlaq sürətdə özünü göstərdi. Stalinqrad ətrafında yay döyüşlərinin qızğın çağında Həzi Aslanovun 55-ci tank polkuna komandan təyin edilməsi barəsində əmr gəldi. 1942-ci ilin noyabrında Sovet qoşunlarının Stalinqrad ətrafında tarixi əks tutumu zamanı Həzi Aslanovun polku böyük şücaət göstərdi. Həzi Aslanovun cinahlardan qəfil zərbə endirmək ustası kimi tanınması ona daha da böyük şöhrət gətirdi. O, onun döyüşçüləri Kiyevin cənub rayonlarını, Kursku, Belarusiya torpaqları uğrunda döyüşlərdə şöhrətini daha da artırdı. Komandanlığın tapşırıqlarını nümunəvi yerinə yetirdiyinə, tabeliyində olan hissəyə bacarıqlı rəhbərçiliyinə görə Həzi Aslanova 1942-ci il dekabrın 22-sində SSR Ali Sovet Rəyasət Heyətinin fərmanı ilə Sovet İttifaqı qəhrəmanı adı verildi. 1945-ci ilin yanvarın 25-də tank qoşunları general mayoru Həzi Aslanov döyüş meydanında qəhrəmanlıqla həlak oldu.